Hacı, çox sənə iradətim var. Allah sənə can sağlığı versin. Bu da ikinci videodur çəkirəm. Baxasan, nə gözəl parkıdır burada. Evet. Çox aramdır. Quşlar da oxuyur. Görürsən da, çox gözəl. Çox əla parkıdır bura. Həmişə bu meydan var burada, havuzu vardı. Sudi, abnamadi, orada idmançılar çıxardılar, vərdişələrdilər, idman elərdilər. Gözəl musiqi pəxş olunardı. Bulanqular zat hamısı səsləri kəsilib. Fəqət quşların səsi yox, gəlir. Bəli, xop. Görürsən ki, da, bura çox gözəl. İnşallah ki, qismət olsun, təşrif gətirəsiniz bura. Sizin xidmətinizdə olaq, hacı. Bəli. Bəli. Çox gözəl. Bura qədim şah zamanı at meydanı idi burada. Şahın atların saxlardılar. Nasirəddin Şahın, Rıza Şahın zadın atların burada saxlardılar. Bəlkə qəbləz inqilab elə buranı park elədilər. İndi gözəl bir park olubdur. Allah sənə can sağlığı versin hacı.